Prezident İlham Əliyev Ağdama səfəri zamanı şəhərin baş planına uyğun olaraq bir neçə obyektin təməlini qoyub və digər işğaldan azad edilmiş şəhərlərin baş planından danışıb. Bugün hesab edirəm ki, tarixi gündür, çünki bugün azad edilmiş torpaqlarda birinci baş plan artıq təsdiqlənir. İndi Şuşa şəhərinin baş planı artıq hazırlanır, artıq bir müddətdən sonra təsdiqlənəcək. Füzuli şəhərinin baş planı, Cəbrayıl şəhərinin baş planı, digər şəhərlərin baş planları üzrə iş gedir. Amma birinci baş plan, bax, burada təsdiqlənəcəkdir. Və artıq bir neçə tədbir keçirildi. Ağdam şəhəri üçün çox önəmli olan bir nömrəli məktəbin təməli qoyuldu. Siz yaxşı bilirsiniz ki, bu məktəbin çox böyük tarixi var. 140 illik tarixi var. Gələcəkdə burada iş yerlərinin yaradılması üçün lazım olan Ağdam Sənaye Parkının təməli qoyuldu. Bu parkın ərazisi hardasa 200 hektara yaxındır və orada yüzlərlə, bəlkə də gələcəkdə minlərlə insan işlə təmin ediləcək. Bərdə-Ağdam avtomobil yolunun təməli qoyuldu və artıq yaxın gələcəkdə yol istismara veriləcəkdir. Eyni zamanda mənim göstərişimlə Bərdə-Ağdam dəmir yolunun tikintisi və dəmir yolu vağzalının tikintisi nəzərdə tutulur. İmarət kompleksinin bərpası ilə əlaqədar artıq işlərə start verilir. Ağdamda İşğal Muzeyi və Zəfər Muzeyi konsepsiyası mənə təqdim edildi, yer seçildi və bu çox möhtəşəm həm Zəfər, həm İşğal muzeyləri möhtəşəm muzeylər olacaqdır. Digər obyektlər, digər tədbirlər, böyük meşə sahəsinin təməli qoyuldu. Şəhərin içində böyük bir meşə zolağı olacaq, 125 hektarlıq, süni göl yaradılacaq, kanallar, körpülər və şəhərin deməli, müasir standartlara, müasir tələblərə uyğun inkişaf planı artıq tam işlənib, hazırlanıb. Bütün Qarabağ zonası, yaşıl enerji zonası olacaq, bütün şəhərlər, ağıllı şəhər konsepsiyası əsasında qurulacaq. Xatırladaq ki, Prezident İlham Əliyev Ağdamda səfərdə olarkən həmçinin Ağdamdan olan ictimai nümayəndələri, mədəniyyət xadimləri və millət vəkilləri də görüşüb.